Sərhədçi Atçılıq Mərkəzində müxtəlif cins atların saxlanılması və bəslənilməsi üçün bütün beynəlxalq standartlara cavab verən müasir infrastruktur yaradılıb. Onlara xüsusi diqqət və qulluq edilir. Mərkəzdəki xidmət heyvanlardan dövlət sərhədinin mühafizəsi ilə yanaşı, ölkədə atçılıq idmanının inkişafı məqsədi ilə də istifadə olunur. Bugün Dövlət Sərhəd Xidməti Atçılıq Mərkəzinin yaradılmasının 10-cu il dönümünü qeyd edir. Yubiley mərasimi xüsusi xoreografiya ilə Azərbaycan bayrağını daşıyan süvari qrupun, İsland poniləri, çövkən komandaları, konkurçular və poloçuların parad şəklində manejə daxil olması ilə başladı. Əvvəlcə süvarilər qrupu öz bacarıqlarını nümayiş etdirdi. İdmançıların bir-birindən maraqlı, adrenalin dolu nömrələri böyük marağa səbəb oldu. Hazırda gördüyünüz bu arenada Qarabağ və Dilboz atları ilə sərhədçilər öz hünərlərini göstərirlər. Azərbaycanda keçirilən çövkən oyunlarında, konkur və cıdır yarışlarında da sərhədçi idmançılarının böyük uğurları olub. Atçılıq mərkəzinin idmançıları 2015-ci ildə reytinginə görə Avropanın güclü yığmalarının iştirakı ilə ilk dəfə Bakıda keçirilən Arena Polo üzrə 1-ci Avropa çempionatında uğurlu çıxış ediblər. Tədbirdə iştirak edən vətəndaşlar çıxışlardan böyük zövq aldıqlarını bildirdilər. Çox gözəl təsiratlarımız var və bu, biz bir neçə ildir ki, gəlirik, baxırıq, tamaşa edirik və nə bilim, həvəslə gəlirik də yani. Bütün aləmlə gəlmişəm, mənim ki, evladım atçılıq idmanımla məşğuldur, bu məktəbin üzvüdür, bir oğlum iştirakçısıdır, bir oğlum isə tamaşası qismindədir. Oturub baxırıq, çox böyük zövq qaldıq. Atlar xoşuma gəldi, sonra mən də böyəndə at sürmək istəyirəm, böyəndə bir dənə atım olsun, atla hərəkətlər eləmək istəyirəm. İnşallah böyəndə atam mənə atalar, sürərəm həyətdə. Nümunəvi çıxışlardan sonra konkur və çövkən oyunları üzrə yarışlar keçirildi. Sonda qaliblərə mükafatlar təqdim edildi. Orxan Bədalov, Əli Surxayoğlu, CBC.